Ötən gün əraziləri minalardan müşahidə məqsədi ilə əraziyə ezam olunan məhz bu qrupun əməkdaşları nəqliyyat vasitələrini məhz o gördüyünüz ərazidə minaya düşərək partlayış baş vermişdir və nəqliyyat vasitəsi deyilənə görə pikap markalı nəqliyyat vasitəsi olmuşdur və partlayışın gücündən maşının hissələri təxminən 50-100 metr radiusundə ətrafa səpələmiş durumdadır. Ötən gün Talış kəndi istiqamətində tank əleyhinə minanın partlaması nəticəsində avtomobildə olan 1981-ci il təvəllüdlü Səxavət Gözəlov, 1982-ci il təvəllüdlü Nadir Yusifov və 1996-cı il təvəllüdlü Fərid Sədiyev hadisə yerində həyatlarını itiriblər. Mütəxəssislərin nəzarəti altında jurnalistlər mina terroru nəticəsində yaranmış son vəziyyətlə və qalıq faktlarla tanış olublar. Sonra media nümayəndələrinə minaların təmizlənməsi prosesi ilə bağlı məlumat verilib. Bildirilib ki, Talış kəndi minalarının ən çox çirkləndirilmiş ərazilərdəndir. Bizdən bir 10 metr o tərəfdə baxsanız minalar döşənibdir. Bu, erməni vandallarının başqa bir işi gücü olmuyor. Qarış-qarış baxırsan minalardır. Ən müxtəlif minalar, piyadalar əleyinə, tank əleyinə minalar və piyada əleyinə olan kasetli minalar. Bunların təmizləməklə qurtarmaq bilmir ki, bilmir. Qeyd edək ki, 2020-ci ilin 10 noyabr razılaşması ilə döyüş əməliyyatları dayandırılandan bu günə qədər Ermənistan Silahlı Qüvvələrinin bastırdıqları minaların partlaması nəticəsində hərbi qulluqçu və mülki şəxs olmaqla ümumilikdə 301 nəfər həyatını itirib. 97 nəfəri mülki şəxs olmaqla ümumilikdə 245 nəfər isə müxtəlif dərəcəli bədən xəsarəti alıb. Xaliq Qurbanlı, Günay Sevinç, Elgün Qəmbərov, Vüsal Qaraca, AzTV Xəbər.